Fevral ayının 5-də möhkəm zəlzələ oldu. Elə uzanmışım yerə, gecə gözü bir aləmdə, gözüm altında verdi. Xəbər veriblər, adam vardı o varında. Deyib, bu yaşda qoca arvadı gecə zəlzələdə, öylərdə uçub qalıb o küçədə. Zəlzələnin səhəri günü, gözləmədiyim salda. Evlərə baxışlar keçirilir. Haradakı bərpa etmək mümkündür, bərpa ediləcək. Haradakı mümkün deyil, yeni ev tikiləcək. Mən durdum ki, durum görüşüm. Gəl, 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 gəl. Mən dedim ki, Allaha inanan ki, ilham gələcək, öylə verəcək, hər şeydə verəcək. Dedi də, elədi də, yoldaşı ilə gəldi də, yerinə yetirdi 8 vata. Əvvəlki evimiz çox köhnə ev idi, yəni heç bir şəraiti yox idi. Yeni evimiz şükür Allaha gözəldir, yaraşıqlıdır. İnanmadım ki, belə bir gözəl evimiz olar. Çox məqbuz eləmişim. Bir aya bu bina tikildi. Hə, sağ ol. Birisilər də tikiləcək. Həm burada, həm Aksuda, İsmailıda bütün binalar yenidən tikiləcək. Hansılar ki, qəzalıdır, uçubdur. Dünən Aksudaydım, orada da görüşürdüm vətəndaşlarla. Elədi qadın, gələn əyələr var, gələn əyələr var, canım qurban. Onlara da dedim ki, o bütün evlər tikiləcək. Qəzalı evlərin hamısı tikiləcək dövlət tərəfindən. Qədə oyalım, aylam. Hər bir rahatlığı olan evlə prezidentimiz bizi təmin elədi. Möcüzə idi da.